Bizim mövzumuz enerji infrastrukturlarının təhlükəsinin təmin olması üzrə tədbirlər, hansı ki Milli Təhlükəsizlik Nazirliyi tərəfindən həyata keçirilir. Vacib enerji infrastrukturlarının təhlükəsinin təmin olunmasında ölkənin müxtəlif strukturları ilə yanaşı Milli Təhlükəsizlik Nazirliyinin üzərinə də mühüm vəzifələr düşür. Nazirliyin qarşısında mühüm vəzifələr qoyulmuşdur. Bu vəzifələrin icra olunmasında ölkənin bir sıra ölkədəki qüvvədə olan bir sıra qanunlara istinad olunur və bu qanunlar bir-bir belə deyək də təqdimatda sadalanıbdır. Bu məsələnin üzərində çox dayanmaq fikrimiz yoxdur. Bu qanunlar normativ hüquqi baza, hansı ki fəaliyyətimizdə bu normativ hüquqi bazalara istinad edirik. Ölkədə mühüm enerji infrastrukturlarının təhlükəsizliyi ilə, daha doğrusu fiziki mühafizəsi ilə müxtəlif strukturlar öz səlahiyyətləri daxilində məşğul olur. Milli Təhlükəsizlik Nazirliyi bu vacib enerji infrastrukturlarının təhlükəsizliyinin əməliyyat təminatı ilə məşğul olur. Fiziki mühafizə və öz fəaliyyətində fiziki mühafizəni həyata keçirən strukturlara məlumat mübadiləsi və digər yardımlar göstəririk. Ümumi götürəndə ölkədəki mühüm enerji infrastrukturlarının yerləşməsini coğrafi olaraq iki qrupa bölürük. Burada dənizdə yerləşən və quruda yerləşən mühüm enerji infrastrukturlarından söhbət gedir. Quruda və yerləşməsi, coğrafi yerləşməsindən asılı olaraq həyata keçirilən təhlükəsizlik tədbirləri də öz spesifikliyi ilə, xüsusiyyətləri ilə seçilir. İlk növbədə quruda yerləşən mühüm enerji infrastrukturlarının təhlükəsinin təmin olunması ilə bağlı öz fikirlərimizi bölüşmək istəyirik. Burada əsasən hansı obyektlərdən söhbət gedir? Bakı-Tbilisi-Ceyhan əsas ixrac boru kəməri, hansı ki bu kəmərin 443 kilometrlik hissəsi Azərbaycan ərazisindən keçir. Cənubi Qafqaz boru kəməri yenə eyni koridorda 443 kilometrlik hissəsi. Bakı-Supsa neft kəmərinin 457 kilometrlik hissəsi Azərbaycan ərazisindən keçən hissəsi və Bakı-Novorossiysk 230 kilometrlik Bakı-Novorossiysk ixrac boru kəmərinin əməliyyat təminatı aparılır, təhlükəsizliyinin. Bundan əlavə bu kəmərlərin başlandığı Səngəçal terminalı neft və qazın ilkin emalı hazırlanması üzrə Səngəçal terminalının təhlükəsizliyi. Eyni zamanda qeyd elədiyimiz ixrac boru kəmərlərinin müxtəlif yerüstü infrastruktur obyektləri var. Nasos stansiyaları, siirtmə stansiyaları və s. Eyni zamanda qeyd eləyək dənizdəki obyektləri. Dənizdəki obyektlər Azəri çıraq günəşli yatağı üzrə istismar olunan platformalar, Şahdəniz layihəsi üzrə istismarda olan platforma, eyni zamanda bu layihələrə cəlb olunmuş vacib əhəmiyyətli üzən qazma qurğularıdır. Qeyd olunan obyektlərin təhlükəsizliyinin həyata keçirilməsində bir sıra tədbirlər həyata keçirilir. Bunlar kompleks ilk növbədə əks kəşfiyyat və antiterror fəaliyyəti, risk yaradan kontingentin müəyyənləşdirilməsi və əməliyyat nəzərində saxlanması, şübhəli şəxslərin filtrasiyası, yerli sakinlərin maarifləndirilməsində iştirak. Bu xüsusilə onunla yerli sakinlərin maarifləndirilməsi xüsusilə onunla vacibdir ki, Səngəçal terminalından belə deyək, perimetri olan obyektlərin təhlükəsizliyinin həyata keçirilməsi bir formada həyata keçir. Bir də kəmərlər, hansı ki Respublikanın bir başından o biri başına uzanan 450, 460, 440 kilometrlik kəmərlər müxtəlif coğrafi ərazilərdən, müxtəlif yaşayış məntəqələrinin yaxınlığından və yaxud da ki yaşayış məntəqələrindən uzaq məsafələrdən keçir və bunların, bu obyektlərin perimetri mümkün deyil. Yəni, bunun perimetri boyu mühafizəsi mümkün deyil. Ona görə də biz yerli sakinlərin, yerli kəmərlərin boyu yerləşən icmaların imkanlarından istifadə edirik. Əməliyyat mövqələrinin yaradılması, bu daim məlumat axınını təmin eləmək üçün bu fəaliyyət həyata keçirilir. Mühüm enerji infrastrukturlarında fövqəladə vəziyyətə hazırlığın qiymətləndirilməsi,
perimetral mühafizənin etibarlılığının qiymətləndirilməsi, obyektlərin daxilində baş verən proseslərə əməliyyat nəzarəti, infrastrukturlara kənardan istiqamətləndirilmiş təhdidlərin aşkarlanması, xəbərdar edilməsi və qarşısının alınması, infrastrukturların təhlükəsinə cavab olmuş digər qurumlarla qarışıqlı operativ əlaqə, burada əvvəldə qeyd elədik, məlumat mübadiləsi və s. və məndən əvvəlki məruzələrdə də bu xüsusilə qeyd olundu, infrastrukturun kiber hücumlardan qorunma sisteminin formalaşdırılması və s. Deməli, sadaladığımız istiqamətlər üzrə, hansı ki xüsusilə tədbirlərin əsas istiqamətləridir, sadaladığımız istiqamətlər üzrə risklərin qiymətləndirilməsi və idarə olunması ən vacib elementlərdən biridir. Strateji neft-qaz infrastrukturu obyektlərinin təhlükəsinin təmin olunması istiqamətində əks kəşfiyyat və antiterror tədbirlərinin uğurla həyata keçirilməsi ilk növbədə risklərin qiymətləndirilməsi və idarə olunması üzrə tədbirlərin keyfiyyətindən asılıdır. Burada əsas təsir göstərən obyektlərin təhlükəsinə əsas təsir göstərən risklər ilk növbədə təsnifləşdirilir, təhlil aparılır və risklərin azaldılması üzrə təkliflər irəli sürülür. İşimizin xüsusiyyəti, belə deyək, əsas mahiyyəti qeyd olunan mühüm enerji infrastrukturlarının təhlükəsizliyinin təmin olunması üzrə işimizin əsas xüsusiyyəti qeyd olunan hazırki slaytdə öz əksini tapıb. Burada əsas məsələ məlumatların əldə olunmasıdır. Təhlükəsizlik həyata keçirilən obyektlərin daxilindən, obyektlərin təhlükəsizliyi ilə bağlı hər hansı məlumat daxildən, burada personal və s. nəzərdə tutulur. Obyektlərin yaxın ətrafı, yəni bu perimetrindən kənardakı yerləşən, burada cürbəcür obyektlər ola bilər, yaşayış məntəqələri ola bilər, sənaye obyektləri və s. Ətraf, obyektlərin ətrafı üzrə məlumatların əldə olunması, sırf tərəfimizdən təhlükəsizlik həyata keçirilən obyektlərin təhlükəsizliyinə və yaxud da ki, obyektlərə qarşı təhdidlərə dair məlumatların toplanmasından söhbət gedir. Bir də ölkə xaricindən. Burada ölkə xaricindən məlumatlar cürbəcür istiqamətlərdə əldə olunur. Partnyor xüsusilə orqanlarını qeyd eləmək olar və yaxud da ki, xaricdə yerləşən digər məlumat mənbələrindən. Əldə olunan məlumatlar qiymətləndirilir. Onların təsnifatı aparılır və daxil olmuş məlumatların mahiyyətindən və onun spesifikasından, xüsusiyyətlərindən asılı olaraq bir neçə istiqamətdə bu məlumatlar əsasında tədbirlər həyata keçirilir. Burada sırf obyektin təhlükəsinə yönəlik hər hansı bir real təhlükə, təhdid varsa, bu təhdidin aradan qaldırılması, əgər Milli Təhlükəsizlik Nazirliyinin səlahiyyətinə daxildirsə, bu istiqamətdə fəal tədbirlər həyata keçirilir və yaxud da ki, elə məlumatlar ola bilər, ilkin qabaqlayıcı məlumatlardır və bu məlumatlar əsasında dəqiqləşdirməklə aparmaq lazımdır. Bunun üçün MTN-in digər strukturları istiqamətləndirilir bu məlumatlar əsasında və doğğunlaşdırılması üçün və yaxud da ki, məlumatın mahiyyətindən asılı olaraq instansiyaların məlumatlandırılması, baş verə biləcək hər hansı təhlükənin və yaxud da ki, risklərin azaldılması istiqamətində tədbirlərin həyata keçirilməsi üçün instansiya, yuxarı burada instansiya dedikdə Nazirlər Kabineti və yaxud da ki, aidiyyəti strukturlar nəzərə tutulur, məlumatlandırılır ki, barəsində müəyyən informasiya əldə olmuş risklərin azaldılması və idarə olunması üzrə tədbirlər həyata keçirilsin. Risklərin idarə olunması və təhlükə mənbələri. Burada hər iki məqam üzrə, yəni təhlükə mənbəyi, təhlükənin reallaşması, ümumiyyətlə risklər və onların idarə olunması üzrə tədbirlər. Burada müəyyən balans mümkündürsə, yəni mövcud olan təhlükəyə adekvat bizim qüvvə vasitələrimiz, təşkilat tədbirlərimiz və risklərin idarə olunması üzrə metodlarımız varsa və bu balans təmin olunursa, biz obyektlərin təhlükəsinin təmin olunması üzrə həyata keçirdiyimiz işləri uğurlu hesab edə bilərik. Praktikamızda artıq 15 ilə yaxındır ki, müxtəlif istiqamətlər üzrə bu enerji infrastrukturlarının təhlükəsizliyi ilə bağlı tədbirlər həyata keçirilir. Praktikamızda 1998-ci ildə Bakı Novorossiysk İxrac Boru Kəmərinə qarşı terror aktı ilə bağlı bir fakt mövcuddur.
Bu 1998 ildə Qusar rayonu ərazisində keçirilmişdi və kəmərin yerüstü havalandırma qurğusunda partlayış törədilmişdi. Bu həmin elementdir. Bundan başqa Sumqayıt Cəmaatı adlı dini ekstremist qrup tərəfindən 2007-ci ildə yenə Bakı Novorossiysk kəmərinə qarşı terror aksiyasına cəhd olmuşdu və bunun qarşısı vaxtında alınmışdı. Bundan başqa enerji layihələrinə, vacib enerji infrastruktur obyektlərinə müxtəlif qruplaşmaların üzvlərinin nüfuz etmə cəhdləri bir neçə dəfə baş verib, işə qəbul olunmaq adı altında əsasən və belə halların da qarşısı vaxtında tərəfimizdən alınmışdır. Strateji neft-qaz infrastruktur obyektlərinin təhlükəsizliyinə qarşı yönəlmiş təhdidlər bir sıra istiqamətlər üzrə özünü göstərir. Burada əsas nədir? Regionda separatçı hərəkətlərin, rejimlərin və qaynar nöqtələrin mövcud olması. Bu dəfələrlə qeyd olunub və bugünkü auditoriyada bir daha bunu səsləndirmək yerinə düşərdi ki, enerji infrastrukturlarına qarşı təhdidlərdən əsası da Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən Dağlıq Qarabağın və ətraf rayonların işğalı və bunun nəticəsində Azərbaycan-İran sərhədinin 130 kilometrdən çox hissəsinin nəzarətsiz qalması, hansı ki, müxtəlif növ terror və cinayət fəaliyyətinin həyata keçirilməsi üçün əlverişli şərait yaradır. Qərb istiqamətində neft və qazın nəqli üzrə fəaliyyət göstərən kəmərlərin bir hissəsi Ermənistan silahlı qüvvələri ilə qoşunların təmas xəttinə yaxın məsafədən keçir. Bu da bir təhdid istiqaməti kimi qiymətləndirilir. Eyni zamanda kəmərlərin Gürcüstan ərazisindən keçən hissəsində erməni milliyyətin kompakt yaşaması və həmin ərazilərdə kəmərlərin istismarına müxtəlif şirkətlərin vasitəsilə cəlb olunması da bir təhdid mənbəyidir. İkinci əsas məsələ terrorçu və ekstremist təşkilatların nümayəndələrinin strateji obyektlərinə nüfuz olunması. Müxtəlif şirkətlər tərəfindən layihələrdə işləmək, işə qəbul adı altında müxtəlif ölkələrdən, xüsusilə terrorun müəyyən qədər yayıldığı ölkələrdən işçi qüvvəsinin cəlb olunması halları mövcuddur. Bu da müxtəlif terrorçu təşkilatlara aid şəxslərin obyektlərə nüfuz etməsinə, daxil olmasına imkan yaradır. Dənizdəki infrastruktur obyektlərinin təhlükəsizliyi ilə bağlı Xəzər dənizinin hüquqi statusunun bugünkü günə qədər müəyyənləşməməsi də bir tərəfdən əlavə təsir göstərir. Dənizdəki stasionar platformaların, digər boru xətlərinin, sualtı boru xətlərinin və s. infrastrukturun təhlükəsizliyinin təmin olunması öz spesifiklə seçilir. Burada da yenə də perimetral mühafizə mümkün deyil. Burada xüsusi imkanlar vasitəsilə elektron mühafizə sistemləri vasitəsilə tədbirlər həyata keçirilir və dənizdə nəqliyyat vasitələrinin müxtəlif negativ fəaliyyətin baş verməsi, burada yanacaq, neft məhsullarının qaçaqmalçılığı, silah, narkotik qaçaqmalçılığı məşğul olan cinayətkar qrupların fəaliyyəti əlavə təhdid mənbəyi kimi qiymətləndirilir. Müxtəlif məqamlarda düzdür, bu Azərbaycanda bugünkünə kimi qeydə alınmıyor. Xam neft əldə etmək üçün boru xətlərinə qanunsuz müdaxilə, bu da bir tərəfdən bir baxın neft oğurluğu kimi qiymətləndirilsə də, bu sonradan partlayışa və s. digər acı nəticələrə infrastrukturun bir müddət sıradan çıxmasına şərait yaradır. Ümumiyyətlə, daxil olmuş məlumatların təhlili göstərir ki, strateji neft-qaz infrastrukturun təhlükəsinin təmin olunması kompleks və çox mərhələli yanaşmalara əsaslanır. Bu tədbirlərin həyata keçirilməsində biz, belə deyək, partnyorlarla sıx əməkdaşlıq edirik. Bu sahəyə cəlb olunmuş digər dövlət strukturları, özəl müəssisələr, özəl şirkətlər, özəl mühafizə xidmətləri ilə əlaqələrimiz yüksəkdir. Məlumat mübadiləsi və təcrübə mübadiləsi, birgə əməliyyatlar, birgə tədbirlər, şərti düşmən tədbirləri, burada şərti terrorçu tədbirləri və s. bu istiqamətdə boşluqların, mühafizədəki boşluqların və digər problemlərin aradan aşkarlanması və aradan qaldırması üzrə tədbirlər həyata keçirilir. Burada bir sıra vəzifələr sadalanır, hansı ki, qeyd elədiyimiz məqamların aradan qaldırılması üçün
bu sadalanan istiqamətlər qarşıya qoyulan vəzifələrin həyata keçirilməsini daha da optimallaşdırmaq üçün nəzərdə tutulmuşdur. Mənə gəlir ki, bunlar bir daha sadalama, o qədər ehtiyac yoxdur. Və deməli, təqdimatımızın sonunda bir daha qeyd eləmək istəyirəm ki, bütün strukturlarla enerji infrastrukturlarının təhlükəsizliyinə hansısa formada bilavasitə, dolayı yolla aidiyyatı olan strukturlarla biz əməkdaşlıq etməyə hazırıq və bunun üçün açığıq.